Uşaqlar, bugünkü dərsimiz mürəkkəb isimlərdir. Kəsən dəfəki videomuzda mürəkkəb sözlər haqqında məlumat vermişdin, bir daha təkrarlayaq. İki və daha artıq sözün birləşməsi yolu ilə yaranan sözlərə mürəkkəb sözlər deyilir. Mürəkkəb sözlərin tərkibində ən az 2 kök olmalıdır. Məsələn, ayaq qapı. Ayaq PN-s 2 kökdən ibarət olan ə, sözlərə quruluşca mürəkkəb sözlər deyilir. Mürəkkəb isimlər isə eyni ilə bu formada 2 və daha artıq sözün birləşməsi ilə yaranan mürəkkəb isimlərdir. Mürəkkəb isimlər 2 cür yazılır. Bitişik yazılan mürəkkəb isimlər və dəfslə yazılan mürəkkəb isimlər. Bitişik yazılan mürəkkəb isimlər özər də iki yerə bölünür. İki müxtəlif mənalı sözün birləşməsi ilə yaranan isimlər bitişik şey yazılır. Yəni bir-birinə məna cəhətdən əlaqəsi olmayan sözlərin birləşməsi ilə yaranan mürəkkəb isimlərdir. Məsələn, deyək ki, məsələn, Qarabağ, Suiti və yoxdaki kəklik otu. Və sər. Bu kimi 2 müxtəlif mənalı sözlərin birləşməsi ilə yaranan mürəkkəb sözlər bişik şey yaranı, bişik şey yazılı. Qara bax, su iti, kəklik otu və s. Yəni ayrı-ayrı bir-birinə məna cəhətdən bağlı olmayan sözlərdir. İkinci bişik şey yazılan mürəkkəb sözlər A ha şəkilçisi ilə yazılan, yaranan mürəkkəb isimlərdir ki, bişik şey yazılır. Məsələn, gəl ha, gəl. vur ha, vur. qaça, qaç. Bir də üçüncü bir qism mürəkkəb isimlər var ki, bitişi yazılır. Ağa, xan, bəy, şah, xatun. Bu kimi sözlərlə düzələn e, mürəkkəb isimlərdir ki, bunlarda da bitişi yazılır. Məsələn, ağa Kərim xəra xatun. Vəsəl, bunlar bitişik yazılan mürəkkəb isimlərdir. Digərləri isə dəft ilə yazılan mürəkkəb isimlərdir ki, bunlardan birincisi yaxın mənalı sözlərin birləşməsi ilə yaranır. Məsələn, söz söhbət. Yəni söz və söhbət, bir-birinə məna cəhətdən yaxın olan sözlər. Qapı pəncərə bir-birinə məna cəhətdən yaxın olan mürəkkəb sözlərdir. Digər dəftərinə yazılan mürəkkəb isimlər isə əks mənalı sözlərin birləşməsi ilə yarananlardır ki, bunlar da dəftərinə yazılır. Dərə, təpə, gediş, gəliş. Əks mənalı sözlərlə birləşən mürəkkəb isimlərdir. 3-cü dəfsnə yazılan mürəkkəb isimlər isə tərəflərindən biri ayrılıqda heç bir məna ifadə eləməyən, mənasız olan, e, deməli isimlərdi ki, bunlara aidddir. Məsələn, kolkoz, zirzibil, dəmir-dümür vəsair. Tərkibində x, x vitse ə külli bu kimi sözlər istifadə olunan ıı, isimlər də devs ilə yazılır. Məsələn, deyək ki, eks envelop və yaxud da ki, vitse admiral. Bu sözlər də devs nə yazır. Bir də izafət tərkibləri var ki, bunlar da indevs ilə yazılan ıı, mürəkkəb isimlərdə izafət tərkibləri də. Məsələn, deyək ki, ıı, z hərəkət və yaxud da ki a bi həyat bu kimi birləşmələr təfsnə yazılan mürəkkəb isimlərə a yettir Yəni dilimizdə olan Azərbaycan dilində olan mürəkkəb isimlər iki cür yazılır, bitişik yazılanlar və dəfsinə yazılanlar. Bitişik yazılanlar üç qrupa bölünür. Bir hər iki tərəfi bir-birinə əlaqəsi olmayan müxtəlif mənalı sözlərin birləşməsi ilə olanlar, a ha şəkilçisi ilə birləşənlər və ağa, xan, bəy, xatun kimi sözlərlənd düzələnlər bitişik yazılır dəşnə yazılanlara isə ayetdir. Yaxı mənalı sözlərlə birləşənlər, əks mənalı sözlər, bir tərəfi mənasız olanlar, əks, ex, vitse, küllik kimi sözlərlə düzələnlər və izafət tərkiblər. Onların hamısı dəşnə yazılan mürəkkəb isimlərdir.